Sokarın Heydər Əliyev adına neft emalı zavodunun qarşısında duran əsas məsələlərdən biri istehsal olunan yanacağın keyfiyyət göstəricilərinin diqqətdə saxlanmasıdır. Bu baxımdan zavodun laboratoriyası ən son texnologiyaya uyğun cihazlar və yüksək ixtisaslı kadrlarla təmin edilib. Həmçinin laboratoriya uyğunluq qiymətləndirən bir sahə olduğundan məhsulların keyfiyyətinin qiymətləndirilməsi və sınaq hesabatlarının təqdim edilməsi zamanı qərəzsizlik və tərəfsizlik ən vacib nüanslardır. Laboratoriyamız Euro 5 dizel məhsullarının sınaqların həyata keçirilməsi ilə bağlı TÜRKAK akreditasiyasından keçmişdir. Və beləliklə bu istiqamətdə aparılan bütün sınaq nəticələrinin beynəlxalq tanınırlığı təmin edilmişdir. Bu o deməkdir ki, nəinki ölkə daxilində, eyni zamanda ixrac proseslərində də neft emalı zavodu laboratoriyası tərəfindən verilən sınaq nəticələri təmənnası olaraq qəbul edilir və hər hansı bir üçüncü tərəfin nəzarətinə ehtiyac duymur. Bununla belə, sınaq nəticələri müstəqil laboratoriyalar vasitəsilə də vaxtaşırı yoxlanılır. Belə laboratoriyalardan biri də beynəlxalq akreditasiyadan keçmiş Intertek Azəri şirkətidir. Sokarın Heydər Əliyev adında neft emalı zavodundan mütəmadi olaraq bizə benzin və dizel nümunələri daxil olur. Biz bu nümunələrin sınaqlarını Avro 5 standartının tələblərində cavab olaraq yoxlayırıq. Tamamilə standart tələblərinə cavab verir. Ən çox yoxladığımız parametrlər oktan ədədi, setan ədədi kimi parametrlər yoxlanılır və bunlar da Avro 5 standart tələblərinə tam cavab verir. Qeyd edək ki, Heydər Əliyev adına neft emalı zavodunda istehsal olunan dizelin keyfiyyəti 2023-cü ildən, benzinin keyfiyyəti isə 2024-cü ilin iyulundan Avro 5 standartlarına çatdırılıb. Müəssisədən bildirilib ki, bununla əlaqədar istehsal olunan A92, A95 markalı benzin və dizel məhsullarının müstəqil laboratoriyada analizlər aparılıb. Nəticələrə görə adı çəkilən yanacaq məhsullarının göstəriciləri Avro 5 standartına uyğundur.